Salam əziz dostlar və dəyərlilər. Hər hansı bir dili mükəmməl öyrənmək üçün və o dili mükəmməl etmək üçün nə edə bilərik? Bununla bağlı çox maraqlı suallar gəlir və bu gün də bir xanım mənə yazmışdı. Və qərar aldım ki, videonu çəkim. Ümid edirəm ki, yeni bir məlumat vermiş olacağam sizlərə burada. Ümumiyyətlə bir dili mükəmməl öyrənmək üçün nə etməliyik? Yəni mən bunu evi misal götürərək başlayacağam. Bilirsiniz ki, evin 4 dən sütunu olur əsas evi saxlayan əsas 4 sütundur. Həmçinin də bina evləri tikiləndə 4 son saxlayır, düzdür? Məsələn, bir evin fundamenti tökülür. Məsələn, deyək ki, o sütun üçü tam güclü səviyyədə qoyulub, ikisi tam güclü qoyulub, amma digərləri isə güclü qoyulanlar kimi yox, biraz ondan zəif qoyulub. Bu ev müəyyən bir zəlzələdə, müəyyən bir etapda uça bilər. Tamam mı? müəyyən bir etapda uça bilər 4 sutundur. Və bu nə demək idi? Bu o demək idi ki, bir dili yaxşı öyrənmək üçün bizim görəcəyimiz ən əsas iş reading, listening, writing və speaking bölməsini daha gücləltmək idi. Bəzən deyirlər ki, dili ancaq dinləyərək öyrənin. Bəzən deyirlər ki, dili danışaraq öyrənin. Bəzən deyirlər yazaraq bəzən də çox vaxt deyirlər oxuyaraq. Gəlin belə razılaşaq ki dili daha mükəmməl səviyyədə öyrənmək üçün biz bütün skilllərə eyni vaxta yer ayırmalıyıq. Yanıma gələn IELTS tələbələrindən görüb götürdüyüm bir şey var. Bir çoxu kalla metodla gəlir, bir çoxu nə bilim filan kəsin metodla gəlir və bir növ IELTS-ə əziyyət çəkir. Ona görə də prioritetə salmaq məcbur olur. Bəzən deyirlər ki, prioritet boş şeydir. Prioritetsiz kimçündür? Prealts o şəxslər üçündür ki, hansı ki ancaq dinləmə ilə dil öyrənib, bu adamın nə qrammatikası var, bu adamın nə çoxlu söz bazası var, bu adamın nə düzgün oxunuşu var. Ancaq danışdıq, eşidib, danışıb, eşidib, danışıb, düz dil yatıb, amma daha güclü səviyyədə olmur. Və bəlkə də siz gülməli gələ bilər, bu normaldır, hər kəsin fərqli metodikası var, amma mənim yanıma gələn tələbə deyirsə ki, mən akademik səviyyədə, advans səviyyədə dil öyrənmək istəyirəm, mən bütün skillləri toxunuram, dinləmə, oxu, yazı, söz və hamısını. Və qısa olaraq video çəkdim cəhlin ki dili öyrənəndə bütün sütunlarını bəlkə öyrənin və o zaman dil həqiqətən də daha mürəkkəb olacaq, daha möhtəşəm olacaq. Çox sağ olun.